Qərb Ərazi Baş Gömrü İdarəsinin Əməliyyat və Təhqiqat İdarəsinin Əməliyyat Şöbəsinə daxil olan məlumat əsasında küllü miqdarda dərman vasitələrinin, mobil telefonların və siqaretlərin qanunsuz yolla ölkə ərazisinə gətirilməsinin qarşısı alınıb. Belə ki, idarənin qırmızı körpü postunda Gürcüstandan ölkəmizə soya yükü gətirən Azərbaycan Respublikası vətəndaşının idarə etdiyi DAF markalı yük nəqliyyat vasitəsi saxlanılıb və sürücü şifahi sorğu sual edilib. Sorğu sual zamanı sürücü idarə etdiyi nəqliyyat vasitəsində gömrük nəzarətindən gizlədilən və bəyan edilməyən hər hansı predmetin olmadığını bildirib. Gömrük baxışı zamanı nəqliyyat vasitəsinin kabinəsində yük yerində olan soya yükünün altında qara rəngli selofan torbalarda 38 ədəd iPhone 12 markalı mobil telefon, 27 adda 13642 konvolyut, 2432 qutu, 184 flakon, 20 ədəd müxtəlif markalı dərman preparatları, 6400 ədəd Marlboro markalı siqaret aşkarlanıb. Faktla bağlı araşdırma aparılır.